Ayilkhus Kalhozovich Kamsamolski Gagik Baguts kimdi ha? Hə? Bəs deyirdin ki, status quo Heydər Əliyev cehnnəmə vasil olan kimi cehnnəmə vasil oldu. Amma qondarma Dağlıq Qarabağ parlamentinin vitse speakeri Gagik Baguts deyir ki, Ermənistan ordusu Qarabağdan çəkilməyəcək. A boyu yerə soxum. A Azərbaycanın və türk dünyasının pazoru. Nətər olur ə? Hə? Bakıda bir dənə parlamentim var. Qarabağ Azərbaycanıdır deyib. Qarabağda da bir dənə parlamentim var. Hələ onun vitse spikeri çıxıb elan verir ki, ultimatum verir ki, Ermənistan ordusu çıxmayacaq Qarabağdan. İlham Əliyev və onun qondarma parlamenti, onun əh axmaq ətrafı Ermənlərə garanti verməyincə ki, onların həyatı təhlükəsizlikdədir. Hə? Bəs sən bilmirdin ki, Azərbaycanın milyonlarla Azərbaycanlı sənin qorxundan, sənin diktatoranın, sənin rejiminin qorxusundan tərk edəndə ermənlər elə ultimatum verəcək. 3 milyon Rusiyaya qaçıb, 1 milyon Avropaya qaçıb, 200-300 min Kanada, Amerikaya qaçıb sənin əlindən, sənin atanın rejiminin əlindən İndi sən Ermənilərə hansı garantiyanı verirsən ki, onlar ordularını çəkələr? Hə? Yoxsa Ruslar icazə vermədi sənə Erməni ordusunu oradan çıxartdırmağa, Azərbaycan ordusunu yəri desən, hə? A fırıldaqçı. Sonra da deyirsiniz ki, niyə bununla belə danışırsınız? Ha bu fırıldaqçıdır da. Bu bu Azərbaycan xalqının düşməni və qaddar vampiridir da. Atası da belə idi atasının apardığı anti-Azərbaycan siyasəti uğurla davam ettirir bu İlxos Kolxozovich Kamsamolski